ilə sayılı günlər qalıb. Təbii ki, artıq evlərdə yolkalar qurulub, müxtəlif oyuncaqlarla bəzədilib. Hazırda tələbatın artdığı bir zamanda mağazalarda, yarmarkalarda müxtəlif ölçü və formada oyuncaq əldə etmək mümkündür. Lakin evdə hazırlanmış əl işlərinə də üstünlük verənlər var. Yeni il üçün məsələn, ən çox nədir bu üzümüzə gələn il pələngilidir də, elə deyim. Pələngilinə aid məsələn özümün dizayn elədiyim bir oyuncaq. Məsəl üçün belə bir oyuncaq hazırlamışam. Bunlar da bantik üzərinə yapışdırılır. Məsəl üçün aksesuar kimi biz satışını edirik. Yeni il oyuncaqlar o üçün də istifadə oluna bilər. Yəni şam ağacının üzərindən belə asalaq istifadə etmək olar. Nigar Ağayeva artıq bir neçə ildir yeni il yolkasına asılan oyuncaqlar hazırlayır. Həm özü istifadə edir, həm də satışı ilə məşğul olur. Analar çox vaxt mənə yazır ki, bəs oynadırlar, xoşlarına gəlir, amma heyif ki, bəzən elə olur ki, sərt harası atırlar, bir şey olur, qırılır. Biz də bunu düşündük, öz-özümdə fikirləşdim ki, bunlar necə edeyim ki, uşaqlar bundan oynasınlar. Ona görə də bunu belə mini oyuncaq versiyasını yaratdım. Bu oyuncaqlar çeşidli materiallardan, əsasən də gildən hazırlanır. Sərt material olduğuna görə ovulub, qırılma hallarına demək olar ki, rast gəlinmir. Lakin 5 yaşdan kiçik olan uşaqların istifadəsi tövsiyə olunmur. Elə gördüyünüz bu gəlincikdə yeni il oyuncağı kimi təqdim edilir. Əsası kətan parçadan, saçlar isə toxunma saplardan hazırlanıb. Geyimi ilə qarqızı xatırladan bu oyuncağın hazırlanıb ərsəyə gəlməsi üçün isə 3 gün vaxt tələb olunur. Oyuncaqların qiymətinə gəldikdə isə bu aksesuarların formasından asılıdır. Daha az vaxt sərf olunmasına və bəsit hazırlanmasına görə qiymətlər 2-7 manat arasında dəyişir. Tərlan Mahmudova, Çinarə Vaqif, Akşin Rızayev, Telesəhər.